Salam, hörmətli tamaşaçılar, efirdə xəbər vaxtıdır. Studiyada mən Turac İbrahimovayam. Dmanisen Qomaret kəndində Qomaretoba el bayramı keçirildi. At yarışları, ip oyunları, sərgiləri birləşdirən tədbir süjetimizdə. Qomaret kəndində ənənəvi Qomaretoba el bayramı keçirildi. 2017-ci ildən yenilənmiş formatda qeyd olunan tədbir bu ildə rəngarəng oldu. Tədbirdə yerli və mərkəzi hökumətin nümayəndələri iştirak etdilər. El bayramı çərçivəsində ənənəvi at yarışı keçirildi. Müsabiqənin qalibləri meriya tərəfindən rəmzi hədiyyələrlə mükafatlandırıldı. Yerli sakinlərin dediyinə görə şən səsdən başqa Qomaretoba sadəcə bir bayram deyil, kəndi, ailələri, nəsilləri, adət-ənənələri birləşdirən bir gündür. Bu Qomaretinin öz kökləri ilə yenidən bağlandığı və qədim şərəf irsini yeni şəkildə canlandırdığı bir dövrdür. İdman tədbirləri arasında köhnə Gürcü ənənəsinin tərkib hissəsi olan ip yarışı xüsusi maraq doğurdu. İlk növbədə bizim dini bayramımızla bu el bayramı üst-üstə düşdü. Bu münasibətlə ölkəmizi təbrik edirəm. Məhz bu gün ənənəvi olaraq Qomaret kəndində Qomaretoba el bayramı keçirilir. Sözü gedən bayramı müxtəlif aktivitələrlə qeyd edirik. Burada rəngarəng Gürcü ənənələri canlanır. Hər kəsi bu gün münasibətlə təbrik edirəm. Möhtəşəm gündür, möhtəşəm bayramdır. Gürcüstan və Qomaret kənd sakinlərini təbrik edirəm. Burada mədəniyyət nümayiş olunur. Həmçinin Gürcü güləşi və qol güləşi turniri keçirildi. Qaliblərə medallar, sertifikatlar və qiymətli hədiyyələr verildi. Qomaretoba 2025 bayramında kəndin inkişafında xüsusi xidmətləri olan fəxri Qomaret sakinləri mükafatlandırıldı və tədbir konsert ilə başa çatdı. Marneulinin Tamaris kəndində yerləşən Tamaz Naveryani adına idman zalında Marneuli cüdoçular üçün master dərsi keçirilib. Təlim Kromokarti regionunda yaşayan gənc cüdoçuların nəzəri və praktiki biliklərini təkmilləşdirmək məqsədi daşıyan Yenə də böyüyəcəklər cüdo idman klubu tərəfindən aparılıb. Ustad dərsinin əsas məşqçiləri dünya və Avropa çempionları Luxum Çxumiyani və Nestor Xergiani olub. İdman klubu ötən il titullu idmançı Georgi Şinjiqaşvili tərəfindən yaradılıb və əsas diqqət gənc cüdoçuların inkişafına yönəldilib. Tamaris kəndində cüdo üzrə ustad dərsləri keçirdik. Yalnız Tamarisdə deyil, Kromokarti miqyasında bütün idman zallarında idmançı uşaqların sayı artır. Bu da bizi çox sevindirir. Cüdo bizim idman sahəmizdir. Biz gələcək nəsil ilə öz təcrübəmizi bölüşməyə çox şadıq. Məqsədimiz ölkəmiz üçün daha çox çempionlar yetişdirməkdir. Gələcək nəslə və məşqçilər şurasına uğurlar arzulayıram. Ustad dərsləri Kromokarti miqyasında fəal şəkildə davam edir. Bələdiyyəmizin gəncləri də, idmançılar da bu məşqlərdə fəal yer alırlar. İdmançılarımızın inkişafı və böyüməsi üçün ustad dərsləri mühümdür. Yenə də böyüyəcəklər adlı layihənin çərçivəsində bələdiyyəmizin gənclərinin dünya və Avropa çempionlarının ustad dərslərində iştirak etmə imkanı əldə etməsi çox xoşdur. Bu həm idmançılara motivasiyadır, həm də peşəkar cüdoçu kimi böyüməklərinə yardımcı olur. Marneuli Bələdiyyəsinin İdman Məktəbinin idmançıları Kutaisdə keçirilən Uşu üzrə 11-ci açıq çempionatda 5 medal qazanıblar. 48 kiloqram çəki dərəcəsində birinci yeri Yılmaz Mikhailov tutub. 52 kiloqram çəki dərəcəsində ikinci yeri Etibar Muradov tutub. 56 kiloqram çəki dərəcəsində ikinci yeri Zahid Ağayev, 72 kiloqram çəki dərəcəsində ikinci yeri İsnar Hüseynov, 65 kiloqram çəki dərəcəsində üçüncü yeri Fuad Quliyev alıb. Mən Yılmaz Mikhailov 52 kiloqram çəki dərəcəsində iki rəqiblərimi tam şəkildə qalib gəldim.
Barlas Fight klubunun adından iştirak elədik, gözəl nəticələr əldə elədik. Baş məşqçilərimiz Faiq Mamedov, Müşfiq Əliyevə böyük minnətdarlarımızı bildiririk. Çox sağ olsunlar ki, orada iştirak eləməmizdə böyük payları oldu və 2 döyüş keçdim. Birini məğlubiyyətlə, birini qalibiyyətlə keçdim. İkinciliyə layiq görüldüm. Maril Ursanda klubundan, Maril Municipalitedən Ursanda yarışına, Kuktais Open'ə 6 idmançı ilə qarışdıq. Bu 6 idmançıdan 5 də nəticə gətirdik. Bunlardan çempionumuz Yılmaz Mikayılov 2-ci, 3-cü yerdə nəticələrlə gəldik. Çempionların və nümunəvi gənclərin yetişdiyi idman zalları barədə Marneuli sakinlərinin məlumatı olsa yaxşıdır. Bugün biz 2 saylı məktəbdə yerləşən idman zalındayıq. Bu zalın yetirmələri bizi sevindirdilər. Uğurlarının bol olacağına inanıram. Batumda tarixdə ilk dəfə Gürcüstan İdman Nazirliyinin dəstəyi Acara Muxtar Respublikasının, Gürcüstan Milli Kanoe və Avar Çəkmə Federasiyasının, Avropa Dragon Boats Federasiyası və Batum İdman Mərkəzi ilə əməkdaşlıq çərçivəsində Dragon Boats üzrə Avropa Kuboku keçirilib. Qaliblər 10 mükafat nominasiyası üzrə müəyyənləşdirilib. Ümumilikdə 420 medal təqdim olunub. Gürcüstanda ilk dəfə Avropada ən miqyaslı tədbir başa çatdı. O, Batumidə keçirildi. Dragon Boats'un açıq Avropa çempionatı oldu. Qalib komandaları təbrik edirəm. Batumda bu idman növünün inkişaf etməsi çox əhəmiyyətlidir. 33 il aradan sonra Batum meriyasının qərarı ilə yenidən bu yarış bərpa olundu. Tarixdə ilk dəfə bu çempionata Gürcüstan ev sahibliyi etdi. Azarkeşlər çox möhtəşəm qarşıladılar. Gələcəkdə də bənzər tədbirləri təşkil etmək. Sözü gedən yarışda 400-ədək idmançı yer alır. O cümlədən Gürcü idmançılar. Gürcüstan İdman Nazirliyinin prioritet məsələlərindən biri də miqyaslı yarışlarda yer almaqdır. Bu əlimizdə olan son məlumat idi. Yenidən görüşmək ümidi ilə özünüzə yaxşı baxın.